Axşamınız xeyir, diqqət mərkəzinə baxırsınız. 2023-cü ilin son günləri Azərbaycan və Ermənistan arasında münasibətlərin tənzimlənməsi baxımından deyəsən çox dinamik olacaq. Dünən Sankt-Peterburqda MDB dövlət başçılarının qeyri-formal sammiti baş tutdu və bu sammit çərçivəsində Prezident İlham Əliyev ilə Ermənistanın baş naziri Nikol Paşinyanın ayaqüstü görüşü, danışıqları keçirildi. Ümumiyyətlə bu sammit həm Azərbaycan-Ermənistan, həm də Rusiya-Ermənistan münasibətləri baxımından çox aktualdır. Proqramımızda bugün biz bu mövzunu Millət Vəkilləri Hikmət Baboğlu və Rasim Musabəyovla müzakirə edəcəyik. Axşamınız xeyir, hoş geldiniz. Sağ olun. Hikmət bəyəm, birinci sual. Summitin video görüntüləri yayıldı. Həmin video görüntülərdə həm Azərbaycan Prezidentinin Nikol Paşinyanın təması da görünürdü. Eləcə də Azərbaycan Prezidentinin digər MDB liderləri ilə də təmasları görünürdü. Hansı təsirat oyatdı sizdə bu görüntülər? Əlbəttə, hər şeydən öncə bu Azərbaycan Prezidentinin orada dostcasına MDB dövlət başçılarının görüşündə təyin edici liderlərdən biri kimi qarşılandığını gördük. Çünki Rusiya Federasiyasının prezidentinin necə qarşılamasını gördük. Digər prezidentlərin, qardaş Özbekistan prezidentinin səmimiyyətini gördük və s. Amma şübhəsiz ki, burada bir şey də nəzərdən qaçmadı. Bu, Azərbaycan prezidenti ilə Ermənistanın baş nazirinin görüşü idi və aydın oldu ki, doğrudan da söhbət nədən gedir və yenə də biz Paşinyanın yayınma cəhdlərini gördük. Necə ki, sülhdən yayınırdı, kənarda durmuşdu və nəhayət mən düşünürəm ki, bu görüş elə ümumi siyasi proseslərin bir simvolu kimi də şərh edilə bilər. Yəni, məcburən Azərbaycan prezidentinə əl uzatmaq zorunda qaldı. Necə ki, mən düşünürəm ki, bu məcburən Azərbaycanın sülhə gəlməlidir məsələsinin, məntiqinin bir əyanı təzahürü idi orada. Mən düşünürəm ki, ilk vizual təəssüratlar bundan ibarətdir. Amma şübhəsiz ki, bu həm də Ermənistanın 2020-ci ildən addım-addım Rusiyadan, MDB-dən, MDB-nin digər strukturlarından uzaqlaşmasının kulminasiya nöqtəsi idi və xüsusən 2023-cü il sentyabr ayından sonra hamı hər şeyin bitdiyini zənn edərkən Ermənistan və Rusiya arasında birdən-birə Paşinyan hər şeyi yenidən başlatdı. Bax, bu görüşün vizual təsiratı bundan ibarətdir və biz istəyirsiniz bunu U dönüşü kimi dəyərləndirək. Mənə elə gəlir ki, bu özü-özlüyündə bu U dönüşü həm də sülhə dönüşü oldu. Çünki nəyə görə? Çünki Ermənistanda o emosional əhval ruhiyyə, revanşist əhval ruhiyyə yavaş-yavaş oturuşmaqdadır. Və mən bəzən düşünürəm ki, doğrudan da 30 il bir xalqın torpaqlarını işğal altında saxlamış ermənilər üçün birdən-birə bu siyasi, geostrateji vakuma, məğlubiyyət vakumuna düşmələri sülh üçün müəyyən vaxt tələb edirdi ki, mənə elə gəlir ki, bu vaxt artıq bitməkdədir. Ona görə də düşünürəm ki, bu sülh üçün də həmən U dönüşü hadisəsidir. Rasim bəyəm, dünən axşam bu görüşdən fotolar yayılanda xüsusilə iki fotonun üzərində diqqəti cəmləşdirmişdilər. Həm Azərbaycan, həm Rusiya, həm Ermənistan kütləvi informasiya vasitələri və Telegram kanalları. Biri Rusiya Prezidenti Vladimir Putin Nikol Paşinyana sanki nəyisə izah eləməyi idi. Digəri isə qeyri-formal sammitin keçirildiyi məkandan şəkil idi ki, İlham Əliyev Azərbaycan prezidenti çox sərbəst bir şəkildə oturmuşdu. Nikol Paşinyan isə sanki fikirli kimi görünürdü və düşüncələrə dalmışdı. Bu şəkillər əsasında qənaət gətirirlər və onları ilin fotosu da adlandırırlar. Belə simvolizmə getmək nə dərəcədə düzgündür və ümumiyyətlə siz necə qiymətləndirirsiniz görüşün? Hər bir halda o fotolar konkret bir şəraiti əks edir. Ancaq onun eləsə bir ilin fotosu kimi uzun müddətli əhəmiyyəti yoxdur. Yəni, həm MDB daha o dərəcədə nə Azərbaycan üçün, nə Ermənistan üçün həlledici bir qurum deyil. Onlar ki, Azərbaycanın tutalım Rusiya ilə iki tərəfli münasibətləri MDB çərçivəsində olan münasibətlərdən qat-qat zəngindir və əhəmiyyətlidir. Və biz, demək olar ki, təkcə biz yox, əksər ölkələr iki tərəfli qaydada əsas məsələlərin həll edirlər, nəinki çox tərəfli. Çox tərəfli münasibətlər qalıb daha çox o KTMT-də, ya indi o Avrasiya İqtisadi İttifaqında, MDB daha o rolu oynamır. Ancaq hər bir halda bəlir, yəni Ermənistan elə bil ki, yəni kəndiri qırmaq Rusiyadan yox, daha çox o elə bil ki,
ipin uzunluğunu təmin etmək istəyindəydi. İndi bəlkə də ona nail oldu. Ancaq hər bir halda Ermənistanın bu davranışı, Paşinyanın bu davranışı təbii böyük risklar da özündə var idi. Və indi o riskları ölçür, ona görə Paşinyan üçün götür-qoy etməyə böyük bir ehtiyac var. Ancaq bəli, əsas məsələ idi ki, ayaq üstə də olsa, yəni ehtiyac olmadı heç üç tərəfli bir görüş Rusiyanın prezidentinin iştirakı ilə təşkil etməyə. Onun ki, proseslar o görüşdən də əvvəl gedirdi və mənim düşüncəmə görə son addımı atmaq üçün hazırlanıb. Hikmet Bey, buyurun. İkizə şərhim olacaq bu məsələ, iki foto ilə bağlı. Fotolardan biri belədir. Azərbaycan prezidenti Paşinyana baxaraq gedir, Paşinyan başını aşağı salıb və əlləri bağlıdır. Bu jest dili sosial dilin bir formasıdır. Əllər bağlıdırsa, qarşındakı müsahibinin önündə, bu deməkdir ki, mənim sənin qabağında çarəm yoxdur. Yəni, əlim qolum bağlıdır, bu bir. İkincisi, baş aşağıdırsa, mən sənin qabağında müntəzirəm. Məsələnin birinci fotonun şərhi budur. Amma ikinci maraqlı bir foto vardır. Azərbaycan prezidenti dayanıbdır, Paşinyan onun önündədir. Bir əlindən qarşısındakı stola dirsəklənib, bir digər əl arxadadır. Bu çox maraqlı bir şəkil idi. Yəni, hələ də Azərbaycandan gizlətdiyi bir şey var və hələ də mən arxada nəsə gizlədirəm, hər hal xəyanət edə bilərəm şəklinin ifadəsi idi. İstədim bunları da deyim. Bu fotolarla bağlı biz il ərzində Nikol Paşinyanı ən müxtəlif sammitlərdə müzakirə eləmişik elə bizim verilişlərdə və etiraf eləmək lazımdır ki, Paşinyan heç vaxt düzəməlli heç bir şəkildə olmayıb. Hikmət Bəm, və eyni zamanda Rasim Əm toxundu Rusiya-Ermənistan münasibətləri. Nikol Paşinyanın bu sammitə gedib-gedməyəcəyi son ana qədər bir müzakirə predmeti idi. Hətta gedəcək deyəndə belə son anda xəstələnəcək deyə düşünənlər var idi. Amma Paşinyan sammitə getdi və orada Rusiya və Ermənistan liderləri arasında iki tərəfli münasibətlərə dair çoxlu açıq suallar var və bu sualların müzakirəsi necə hesab edirsiniz? Nə ilə nəticələndi? Təbii ki, indi bir qədər tezdir, amma bir proqnoz formasında. Rusiya-Ermənistan münasibətləri bu görüşdən sonra necə inkişaf edəcək? Şübhəsiz ki, Paşinyanın özünün də verdiyi açıqlamalardan bəlli olur ki, əvvəlki məcrasına Rusiya-Ermənistan münasibətləri dönməlidir ya da dönmək məcburiyyətindədir. Çünki Ermənistanın başqa çıxış yolu yoxdur. MDB dövlət başçılarının qeyri-rəsmi görüşündən əvvəl Rusiya baş nazirinin müavini Ermənistana səfər etdi və görünür ki, son sözlərini çatdırdı Rusiya hakimiyyətinin ki, gəlməsən nələr ola biləcəkdir. Çünki Paşinyanla bağlı onun siyasi təcrübəyi halının necə sonlanmasıyla bağlı qərar verəcək bir ölkə var. Bu Rusiyadır. Paşinyan bütün bunlar hamısı izah edildi. İkincisi, Paşinyan başa düşür ki, hakimiyyətini davam etdirməsi üçün, bəlkə də əvvəlcədən onun üçün müəyyənləşdirən məqsədlərə çatması üçün hər şeydən öncə hakimiyyətdə qalmalıdır və hakimiyyətdə qalmağın yeganə yolu da Rusiya ilə münasibətlərin yaxşılaşdırılmasından keçir. Əks təqdirdə revanşistlər də Paşinyanın üzərinə qalxırlar. Və nəhayət iqtisadi faktorlardan heç danışmayaq, çünki bu hər kəsə bəllidir ki, iqtisadi taleyi necə ola bilərdi. Ona görə də mən düşünürəm ki, Paşinyan getdi Sankt-Peterburqa və üstəlik də orada təşəbbüs irəli sürəcək qədər bu münasibətləri irələtməyi bacardı və yaxud irələtməyə məcbur oldu, daha doğru ifadədir məncə. Çünki Belarusiyanın prezidenti Lukashenko dedi ki, biz belə təşəbbüsləri sürdük ki, gələn il kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının 10-cu il dönümü, Avrasiya İqtisadi Birliyinin, İqtisadi İttifaqının 10-cu yaranmasının 10-cu il yubiley ilidir. Bu yubiley Moskvada keçirilsin və Paşinyan dedi ki, bəlkə də simvolikdir ki, bu təşkilatın Avrasiya İqtisadi İttifaqının 10 illiyi yubiley ilində sədirlik Ermənistana keçdi. Yəni artıq nəinki tədbirlərə gedir, təşəbbüslə çıxış edir və Moskvada keçiriləcək bir tədbirin təşəbbüskarı kimi çıxış edir. Mən düşünürəm ki, bu öz-özlüyündə göstəricidir və dediyimiz o qənaət ifadə edir ki, artıq 3 illik axtarışlardan sonra görünür bu mərhələdə keçilməli idi. Yəni bütün məsələlər Ermənistan ictimaiyyəti əmin olmalı idi ki, sülh üçün, Ermənistanın güclənməsi üçün, revanşizmi üçün bütün nə mümkündürsə hamısını sınaqdan keçirdilər. Silahlanmadan tutmuş, diplomatik hücumlardan tutmuş, başqa-başqa ölkələrlə münasibətlərdən tutmuş, təhlükəsizlik doktrinasını dəyişdirməkdən tutmuş, hər şeyə qədər gəldilər və nəticədə nə oldu? Nəticədə bəlli oldu ki, Ermənistanın beynəlxalq münasibətlərdə aldığı qərarlara onun ən yaxın müttəfiqi, demək, Fransa etiraz edir və bəlli oldu ki, Fransa da Ermənistanın müttəfiqi deyilsən demə. Çünki Ermənistan Azərbaycanın lehinə COP29-da namizədliyini geri götürür. Fransa tam əksinə bununla bağlı
BMT'de məsələ qaldırır. Yəni burada mən düşünürəm ki, ermənilər dərk elədilər ki, Fransanın dərdi Ermənistan deyil. Fransanın Azərbaycanla münasibətlərdə başqa dərdi var. Bu həm də Ermənistanın Rusiyaya qarşı istifadə etmək cəhdləridir. Yəni görürsün neçə vektor çıxır ortada birdən-birə. Ona görə də mən düşünürəm ki, bu mərhələni keçəndən sonra artıq yenidən öz tarixi təbii məcrasına qayıdacaq. Hansı ki Azərbaycan prezidenti deyirdi ki, regionla bağlı qərarları regional aktorlar qəbul edəcək. Mən düşünürəm ki, bu mərhələyə yaxınlaşır. Rəsbəm, sizin fikriniz, yəni Rusiya-Ermənistan münasibətləri bundan sonra necə davam edəcək? Çünki bundan əvvəl tərəflər belə deyək də qeyri-rəsmi formada mətbuat üzərindən bir-birlərini kifayət qədər ittiham eləmişdilər. Ermənistan hətta Rusiyanı xəyanətdə suçlamışdı. Paşinyana yaxın media vasitələri Alen Simonyan Rusiya Xarici İşlər Nazirliyinin sözçüsünü təhqir eləmişdi bir mənalı formada. İndi nə olacaq, nə dəyişəcək və ümumiyyətlə dəyişəcəkmi və dəyişəcəksə də Paşinyanın da üzərinə öhdəlik götürdüyü bəzi qərb dövlətləri var, həmin Birləşmiş Ştatlar var, Fransa var. Onlara nə cavab verəcək? Əslində Qərb ölkələri nəzərə alaraq ki, Ermənistanın Rusiyadan asıllıq dərəcəsi olduqca yüksəkdir. Birdən-birə münasibətləri qırmağı təhlükəli sayırdılar və Paşinyanı bu addımdan yayındırırdılar. Ancaq yəni bir mənalı nə demək olar ki, vaxtı ilə Ermənistanın həm hakim zümrəsi, həm əhalisi Rusiya ilə bağlı onların gözləntiləri demək olar ki, özünü təsdiqləmədi. Və düşünürəm ki, o dəyişilən abu hava təzədən bərpa olması deyil. Baxın, indi Ermənistanda deyirlər ki, ən anti-Rusiya mövqeydə olan, vaxtı ilə Rusiya ən yaxın özlərin hiss eləyən Qarabağ ermənilərdir. Yəni, onlar bir mənalı hesab edirlər ki, Rusiya bunları atıb. Yəni, bu var. O dərəcədə ki, o belə deyək, Rusiya meyilli qüvvələr Qarabağ ermənilərin Azərbaycandan çıxmağı istifadə edib Paşinyanı devirmək üçün bacarmadılar. Onları səfərbər edə bilmədilər bu işlər üçün. Fərz edirəm ki, KTMT ilə bağlı Ermənistan əvvəlki mövqeyində qalacaq. Yəni, küsülü bir vəziyyətdə. Ancaq, təbii, Avrasiya İqtisadi İttifaqdan çıxmayacaq. Ona görə ki, bu intihara bərabər bir addım olardı. Mən düşünürəm ki, o Moskvaya demək də razılıq verməyi, o da onunla bağlıdır ki, Yerivana onları yığmaq istəmir. Orada ev sahibliyi bu məsələ ilə bağlı istəmir. Yəni, çarəsizlikdən bu ittifaqda hərlik qalır. Ancaq, yəni, tədbiri olab Moskvada keçmək istəyirsiniz, gəlin. Halbuki sədir Ermənistandır və bu tədbir Yerivanda da keçə bilərdi. Yəni, münasibətlərdə uzaqlaşma davam edəcək. Ancaq o qırılmaq səviyyəsinə çıxmamaq şərtidir. Hikmətəm, belə bir fikir var, dəfələrlə səslənib və Azərbaycan rəsmiləri də bununla bağlı fikirlər söyləyiblər ki, Ermənistanın ən böyük problemlərindən biri öz ölkəsinin ərazisini böyük güclərin mübarizə məkanına çevirməsidir. Ermənistan bunu etdi bir tərəfdən. İranla sıx münasibətlər qurdu, digər tərəfdən Birləşmiş Ştatlarla təlimlər keçirdi, Fransadan silah aldı, Rusiya onun sərhədlərini qoruyur və s. və ilaxır. İndi bax, bu baş verən proses, yəni ki, Rusiya ilə Ermənistanın münasibətlərinin istiləşməsi sonda Ermənistan daxilində, Ermənistan ərazisində yeni gərginliklərin və yeni qarşıdurmaların nəticələnməsinə gətirib çıxara bilərmi? Mən düşünürəm ki, bunun üçün bir neçə məsələlərə baxmaq lazımdır. Müstəqil dövlət odur ki, kritik zamanlarda özü müstəqil qərarlar qəbul etsin. Amma Ermənistanın ən kritik mərhələsidir. Çünki qərar verməlidir gələcəyinlə bağlı, qonşularınla bağlı. Bu qərarı kim verir? Amerika Birləşmiş Ştatlarında senatda müzakirələr aparılır. Deyilir ki, İran üzərindən Azərbaycan yol açmamalıdır. Ermənistanın əvəzindən qərar verir. Ermənistan Xarici İşlər Naziri özü etiraf edir ki, Zəngəzur dəhlizinin açılmasına mane olan İrandır və s. Bir tərəfdən də Rusiya israr edir ki, bu mənim dediyim şərtlərdə açılacaqdır. Ona görə də ortada qərar yoxdur. Yəni, bir dövlətin gələcəyindən bağlı 3 mərkəz, hələ Fransanı demirəm, 4 mərkəz qərar verir. İndi hazırda hansı mərhələdəyik? Doğrudan da qarşıdurma meydançasına çevrildi. Zaten Fransa'da, Hindistan'da, İran'da, Rusya'da, Amerika'da Ermənistana sadece ərazi kimi baxır, dövlət kimi baxmır. İndi bu mərhələdə nə baş verir? Əgər biz son günlər Ermənistanda Ermənistanın siyasi gündəmini izləsək, məsələ bundan ibarətdir. Bunlar qeydsiz şərtsiz hesab edirdilər ki, Hindistan Ermənistanın müttəfiq olacaq, amma
dünən çox maraqlı bir analitik mərkəzin maraqlı bir yazısı vardı. Burada artıq tərəddüdlər var. Çünki Hindistanın qeydsiz-şərtsiz Ermənistanın müttəfiq olmasının mümkün olmadığı qənaətinə gəlinir. Bir, ikincisi Fransadan gözlədiklərini ala bilmədilər və nəhayət ümumi qərb kontekstində bugün belə bir fikir var ki, kollektiv qərb Paşinyana deyib ki, siz hələlik Rusiyanın təhlükəsizlik çətirinin altından çıxmayın, çünki qərb bunu əvəz etməyə hazır deyil. Bu da ikinci məsələ. Və belə olan halda görürsünüzmü? Həm o qərbdəki, həm şərqdəki, həm İrandakı və s. bu mərkəzlərin münasibəti artıq bir qədər fərqli mövqədə dəyişməyə başlayıb. Buna görə də mən düşünürəm ki, indiki mərhələdə Paşinyanın hakimiyyətə qalması Rusiyanın da maraqlarına cavab verir. Əgər Rusiya pərəstləri, revanşistlər kimi böyük əksəriyyəti Rusiya pərəstlərdir. Onlar hakimiyyətə gələrlərsə, Rusiya bunun əvəzində Ermənistanda hakimiyyət dəyişdiyinə görə onların hakimiyyətini möhkəmləndirmək üçün nəsə onlara verməlidir. Bu veriləcək nəsə nədirsə, o mütləq Azərbaycanla bağlı olacaqdır. Bu da Azərbaycanla münasibətdir. Bu da Azərbaycanla bağlı olmalıdır. Çünki revanşistlərin gözləri yalnız budur. Belə halda Azərbaycanın münasibəti, Rusiyanın münasibətləri korlana bilər. Ona görə də mən düşünürəm ki, bu prosesi, yəni Paşinyanın başlatdığı prosesi Rusiya axıra qədər Paşinyanın əlindən, axıra qədər çatdırdıqdan sonra ondan sonra baxacaq. Əgər Paşinyan yenə də əvvəlki qaydada, əvvəlki münasibətlər formatına qayıdacaqsa, bəlkə də yenə hakimiyyət davam etdirəcək. Yox, qayıtmayacaqsa artıq, ondan sonra hər şey bitdikdən sonra artıq o revanşistlər daha çox fəallaşa bilərlər. Amma hər halda biz bilirik ki, günü bugün əsas o revanşistlərin fəaliyyətlərinin mərkəzində olan Qarabağ məsələsi, dörnaq arası belə deyək, o məsələ ilə bağlı Şəhrəmanyanı məcbur edirlər ki, 27 sentyabrda imzaladığı qərardan imtina etsin və s. Amma bunlar bir nəticəyə çata bilmirlər və aydın olur ki, bu revanşizm də artıq yavaş-yavaş ölməkdədir. Ona görə də mən düşünürəm, nəticə nəyə gəlib çıxacaq? Şübhəsiz ki, əməkdaşlığa gəlib çıxacaq. Hər nə qədər Ermənistan bunu istəməsə belə, bu bir məcburiyyətdir. Rəsələm, dünən Sankt-Peterburqda keçirilən görüş fonunda iki çox maraqlı bəyanat səsləndi. Birin Rusiya prezidentinin sözçüsü Dmitri Peskov söylədi, dedi ki, Azərbaycan və Ermənistan qarşı duran tərəflər deyil, onlar sülh müqaviləsi müzakirələr və sülhə çox yaxındılar. Digər isə Ermənistan parlamentinin spikeri Alen Simonyandan gəldi, bildirdi ki, Azərbaycan son dövrlərdə bir sıra konstruktiv addımlar atıb, Azərbaycanla sülh müqaviləsinin bir çox müddəaları razılaşdırılıb, qalan məsələləri də razılaşdırmaq olar və Azərbaycan və Ermənistan indiyə qədər olmadığı dərəcədə sülh müqaviləsinə yaxındılar. Nədən xəbər verir bu? Doğrudan mı Bakı ilə İrəvan arasında sülh müqaviləsinin imzalanması üçün çox az bir addım atmaq lazımdır? Bəli, üç əsas maniyə var idi sülh müqaviləsi üçün. Deyəsən, proqramımızda danışmışam, amma onun biri Qarabağ ermənilərin bunlar hüquqların və təhlükəsizliyin tələb edirdilər o sənəddə. Çıxdı, Qarabağ ermənilər çıxmaqla bu məsələ dahi gündəlikdə yoxdur. İkinci məsələ ondan ibarət idi ki, Zəngəzur dəhlizi. Azərbaycan dedi ki, biz İrandan bu məsələni həll edirik özümüz üçün. Sonraki ancaq sizin taleyiniz özünüzdən asılı olacaq. Yəni, kommunikasiyaları biz dediyimiz şəkildə açmağa hazır olacaqsınız, açılacaq. Yox, açılmayacaq. Və bu da qaldı, yəni müqavilədən elə bir ki, çıxır. Ümumi şəkildə, bəli, kommunikasiyalar açılmalıdır. Məncə, dəhliz söhbəti daha orada yoxdur. Və nəhayət, üçüncü məsələ, bu sərhədlərlə bağlı idi. Bizim 8 kəndimiz və ermənilər deyirdilər ki, Azərbaycan sərhədçiləri onların ərazisinə indi 160 kvadrat kilometr ərazini elə bil ki, tutublar. Bu məsələlər də qaldı sərhədlərin dəqiqləşdirməsinə. Belə olan halda, yəni ortalıqda çərçivə müqaviləsidir. Çərçivə müqaviləsi də beynəlxalq prinsipləri əsasında ona qarşı çıxmaq qeyri-mümkün idi və onu razılaşdırmaq mümkündür. Onda deyirlər ki, onda niyə lazımdır bu müqavilə? Orada əsas məsələlər hələ bir ki, əksini tapmır. Lazımdır. Yəni, əvvəla müharibə sonra konflikt dövrünün altından bir xətt çəkmək lazımdır. İkincisi, hər bir münasibətlərin qurulması ilk addım lazımdır. Hansısa bir sənəd lazımdır ki, o sənəd, bəli, prinsipları müəyyənləşdirsin, qarşılıqlı tanınmanı təmin etsin, səfirliklərin açılması və sonrakı məsələləri iki tərəfli qaydada müzakirə edib həll etməyə. Ona görə bu baxımdan düşünürəm ki, həm o müqaviləni qəbul etmək mümkündür, həm də heç onu uzağa saxlamadan. Bir məsələ də diqqətimi cəlb etmək istəyirdim ki, Hikmət müəllim dedi, Ermənistanın bölgədə rolu.
Vaxtıyla Ermənistan özü özünü təqdim edirdi bir alet kimi məni istifadə edin, ancaq mənim də maraqlarımı nəzərə alaraq. Və bir çox ölkələr, o cümlədən Rusiya, Qərb ölkələri anlayaraq ki, bəli, iqtisadi cəhətdən, əhalinin sayına görə Ermənistan elə də elə əhəmiyyətli bir dövlət deyil, ancaq bölgədə güc sahibidir. Yəni, onun yeganə, belə deyək, nəticə əldə etmək üçün silahlı qüvvələri var. Məlum oldu ki, yoxdur. Və Ermənistan heç ələt kimi də heç kəsin maraqların təmin etmək iqtidarında deyil. Əslində, bu yükdür. Bu, hansısa bir belə, mükafata bənzər bir şey deyil. Və bu baxımdan da düşünürəm ki, Rusiyanın da marağı Ermənistana, Ermənistanla bağlı xeyli aşağı düşüb. Yəni, belə demək mümkünsə, Ermənistan kartı artıq bəli, oynanılıb və bitib. Oynanılıb və bitib. Və mən istisna etmirəm ki, növbəti addım ondan ibarət olacaq ki, Ermənistan çalışacaq, yəni Azərbaycanla münasibətlər normallaşdığı halda Türkiyə ilə də normallaşacaq və Ermənistan çalışacaq öz sərhədlərin öz nəzarətinə alsın. Həm İrandan sərhədin, həm Türkiyə ilə sərhədin. Və Rusiya da bəlkə onun bu istəklərinə belə deyək, qarşılasın. Buyurun, Hikmət bəyim, sizin fikriniz, biz doğrudan mı sülhə bu dərəcədə yaxınıq və ümumiyyətlə Ermənistanın bu sülh imzalanarsa regionda rolunu nədə görürsünüz? Ermənistan sülhlə bağlı yeni bir ideya irad edib ki, sülh kəsişməsi və ya sülh qovşağı Ermənistanı belə bir ərazi hesab edir özlüyündə. Yenə də ermənilərin özlərinin öz dövlətlərinə baxışları ilə ərazi kimidir. Amma bu çox əslində perspektivsizdir. Ermənilər özləri bunu velosipedin yenidən kəşf olması kimi qiymətləndirirlər. Yəni bu kəsişmə hardadır? Bu əgər Azərbaycandırsa, Rusiya ilə İran arasındadırsa, bu kəsişmədir və yaxud Türkiyə ilə Gürcüstan üç bucağındadırsa, Türkiyə, Rusiya, Azərbaycan dörd bucağındadırsa, yenə kəsişmədir. Nəyə görəsə ermənilər hesab edirlər ki, daha kəsə yol ola-ola hamımız getməliyik, bütün region ölkələri, Hindistandan başlamış Rusiyaya qədər, Ermənistanda kəsişməlidirlər, oradan sonra bölünməlidirlər. Yəni, kəsişməyə başqa etap var. Başqa, yox, nəyə görə? Bu, belə də olub, bu, o məcbu süniydi, ona görə dağıldı. Bax, bu, məsələn, iqtisad baxımından səmərəli deyil, məsafə baxımından həddindən artıq uzaqdır. Ermənistanın o qədər əhalisi yoxdur ki, deyəsiniz ki, burada böyük bir istehlakçı kütləsi var onun xatirinə. Ermənistanın o qədər istehsal yoxdur ki, deyək ki, orada o qədər yüklər daşınacaqdır. Belə, gələcəkdə belə bir perspektiv də yoxdur. Nəyə görə mütləq gedib hamı Ermənistanda kəsişməlidir? Bu, süni bir iddiadır. Ona görə də mən düşünürəm ki, bu sülhün bundan əsaslandırılması doğru deyil. Bu illüziyanı kənara qoyandan sonra nə qalır? Azərbaycan irəli sürdüyü təklif qalır. Və sülhə bizi yaxınlaşdıranda o olacaqdır. 3 plus 3 və Zəngəzur dəhlizi. Yəni, mən bayaq dediyim o Ermənistan analitiklərinin yazıqları məqalədə də o qeyd olunur ki, məsələn, Hindistandan gələn yüklər Çabahar limanına gəlsin. İranın Çabahar limanını Hindistan götürübdür, özü arendiyə götürübdür, özü işte, icarəyə götürübdür, özü işlədəcəkdir məsələn. Yəni, Hindistanın Avropaya göndərdiyi yük bugün çox aktualdır. Hindistan, Yaxın Şərq, Avropa xətti üzrə yeni bir iqtisadi magistral yaranacaqdır. Bu iqtisadi magistral, məsələn, ermənilər deyirlər ki, gəlib Ermənistandan keçməlidir. Nəyə görə? Hindistan harada, Yaxın Şərq harada, Avropa harada? Demək, biz gəlməliydik, Hindistan o qədər ağılsızdır ki, gələcək Ermənistanda, Ermənistanda kəsişib təzənə gedəcək Avropaya. Bu, gülməli görünür. Amma hər halda mən düşünürəm ki, ermənilərin özlərinin geostrateji mövqelərini yenidən təqdim etməklə bağlı bu iddiaları bir növ o şəkildə qəbul oluna bilər ki, digərlərinin maraqlarını siz qarşılasanız, onlar da sizin maraqlarınızı qarşılaya bilər. Yəni, yenə gəlib çıxır əməkdaşlığa. Ona görə də mən düşünürəm, reallıq bundan ibarətdir. Qaldı ki, sülhə nə qədər yaxınıq? Mən elə gəlir ki, artıq Rasim mən dediyi kimi, cənab prezident dedi, məntiqi baxımından artıq sülhə mani olacaq heç bir şey yoxdur. Sadəcə olan problem nədən ibarətdir? Masanın arxasına oturub imzalamaq. İmzalamaq və bir şey aradan götürmək. Azərbaycan vətəndaşlarının, Azərbaycanın bir ərazisindən digər ərazisinə heç bir sərhəd və gömrük nəzarəti olmadan keçməsi. Bu qədər. İstəyirsiniz də bunun adına dəhliz deyin, istəyirsiniz maniyyəsiz keçid deyin, nə deyirsinizsə deyin. Yəni, bir məsələdir, məncə bu da həll olunacaq məsələ deyil. Onda Qasım əm, ehtimal varmı ki, biz gələn ilin əvvəlində sizin dediyiniz kimi çərçivə sazişinin imzalanmasına şahid edək? Ehtimal görürsünüzmü, yoxsa biz o qədər demişik ki, az qalıb, yaxınıq, mümkündür. Ermənistan parlamentin spikeri hətta bir dəfə demişdi ki, 15 günə imzalaya bilərik. Ki, artıq deyirik və yenə də soruşuruq, yəni doğrudan baş verə bilər bu? Əslində, force major hansısa bir hadisə baş vermədiyi halda, bəli, qısa bir zamanda onun imzalamaq üçün, yəni əvvəl paraflanılır da sənəd, yəni
onun metni razılaştırılır ve onu ondan sonra ya kabul edirsen ya rədd edirsen ancaq dahi değişmek mümkün değil. Düşünürüm ki paraflanmak için xeyli yaxın ox. Yani o maniyeler aradan götürülüb. İndi yani planlaştırırdı ki yanvar ayında elə bil ki xariciler nazirleri son elə bil ki o sənəd üzrə işleri Washington'da görüşerek tamamlanmalıdır. Mən istisna etmirəm ki, bu baş verə bilər. Və sonra isə onun imzalanma məsələsi var. Hansı formatda necə təşkil olunsun? Düşünürəm ki, bu heç də mütləq deyil ki, hansı bir paytaxt seçilsin. Niçin də Xarici İşlər Nazirləri o imzanı Tiflisdə görüşərək bu sənədin üstünə qoymasın. Sonra da adi prosedur əsasında keçsin. Rəsmi Ermənistana danışanda həmişə mütləq bir amma demək lazımdır. Yəni, amma. Mən bir də o şəkildə qayıdıram. Paşinyanın Peterburqda əlinin bir arxasındaydı. Orada nəsə gizlədirdi. Yəni bu boşdur, boşdur, əli boşdur. Hikmət bəy, biz dünən danışıqlara şahid deyildik. Azərbaycan prezidentinin Ermənistanın baş naziri, yəni təmaslar baş verildi və paralel olaraq İranın xarici işlər naziri əvvəl bizim nazirdən danışır, Ceyhun Baramovla, daha sonra Sergey Lavrovla danışır oldu. Bu gün də Ermənistana gedir. İran bax bu vəziyyətdə, bu çərçivə sülh sazişinin çox yaxın olması prizmasından istəkləri və maraqları nədən ibarətdir? Mənə elə gəlir ki, İran da artıq sülhə meyillənir. Nəyə görə? İran bugünlərdə mühüm bir üstünlüyü əldə elədi. Uzun illərdə blokadadan əziyyət çəkən İran, Avrasiya İqtisadi İttifaqıyla Azad Ticaret Platforması yaratmaqla bağlı bir razılıq əldə etdi. Bu, İrana yaxşı iqtisadi dividendlər qazandıra biləcəkdir. Bu məsələnin bir tərəfi. Amma məsələnin ikinci tərəfi. Danışdı doğrudan da, Lavrovla da danışdı, Ceyhun Bayramovla da danışdı. İndi bugün Ermənistanda da artıq. Görəsən nə danışdı? Bax bu, görəsən nə danışdı sualının cavabı açıqlamadadır. Rusiyanın açıqlamağındadır. Yəni bu məntiq ən yaxşı cəsusdur deyirlər. Yəni açıqlamanın mətninə baxanda biz görəcəyik ki, İran çox narahatdır və heç vaxt olmadığı qədər narahatdır. Yaxın şərqdə baş verən hadisələr kontekstində ona görə də sülh istəyir. Heç olmasa şimal sərhədlərindən arxayın olmağa çalışır. Bu nədir? Sergey Lavrov dedi ki, İran, Rusiya İranın ərazi bütövlüyünü tanıyır. Bu mövqeyində ardıcıl olacaq və bu gələcəkdə də belə olacaq. Baxın, burada fikir üç hissədən ibarətdir. Tanımışıq, tanıyırıq və gələcəkdə də tanıyacaqıq. Nəyə görə birdən-birə, dünənə qədər İran regionda, tutaq ki, Ermənistanın ərazi bütövlüyünün təminatçısı kimi çıxış edirdi və birdən-birə görə neçə pillə aşağı düşdü? Artıq öz ərazi bütövlüyünlə bağlı Rusiya Xarici İşlər Nazirliyinin dilindən bəyanat eşitmək istəyir ki, onu da eşidir. Demək, vəziyyət çox kritikdir. Bu da vəziyyətdə Abdullahyanın da bugün Mirzayanla görüşməsi, familiya oxşarlığı da çox belə maraqlıdır Abdullahyanla Mirzayanın görüşməsi. Aslında Yan, Fars adnədir, sonudur. Hə. Onu ermənilər vaxtı ilə davralarını mən bilmirəm, amma çox bənzərdir. Deməli, orada bunların görüşmələri də, mən düşünürəm ki, artıq bugünə qədər Ermənistanın sülhlə bağlı Ermənistanı çəkindirən mövqeyinə sövq edən İran, çox həvəslidir ki, bu maraqlıdır ki, sülh artıq tez imzalansın. Və burada mən düşünürəm ki, bir qədər əvvəl İranın Azərbaycandakı səfərinin açıqlamasına diqqət eləmək lazımdır ki, bu tablo tamamlansın. O qeyd elədi ki, artıq hər kəs dərk edir ki, Zəngəzur dəhlizi alınan məsələ deyil. Amma yenə deyirəm, adı dəhliz olmasa da mən düşünürəm ki, Azərbaycan məqsədlərinə çox yaxındır. Yəni, o termin adı altında ifadə olunan deməli, məzmun Azərbaycana qazandırılacaqdır. Rəsmən, sizin İranın Azərbaycan-Ermənistan münasibətləri ilə bağlı və ümumiyyətlə regionda mövqeyi ilə bağlı fikirlərinizdən ibarətdir və mənim diqqətimi cəlb elədi ki, əgər biz bu ilin əvvəlində İranla çox ciddi böhran yaşayırdıqsa, indi artıq deyəsən nisbətən vəziyyət düzəlməyə başlayıb. Hər halda dünən Azərbaycanın baş prokuroru ilə İranın hüquq-mühafizə orqanları, baş prokurorlarının onlayn formatda görüşü oldu. Yəni sizə elə gəlmirmi ki, İrandakı ən azından müəyyən qüvvələr, Xarici İşlər Nazirliyindən bağlı qüvvələr Azərbaycanla münasibətlərin normallaşdırılmasına çalışırlar. Əslində biz də İranla indiki o münasibətlər anormaldır. Yəni bizim Tehranda səfirliyimizin olmamağı, bağlanması. Ancaq Azərbaycan təminatlar tələb edirdi və o təminatlar sözdə yox əslində o törədən terror aktın düzgün istintaqı, onu törədən şəxslərin cəzalanması əslində bir təminat kimi nəzərə alınabilərdi.
Və düşünürüm ki, o ki müzakirə təşkil olmuşdu, müəyyən Azərbaycanın ortaya qoyduğu suallara cavab. İndi qani etdi Azərbaycan tərəfini, yoxsa yox, biz o səfirliyimizin orada bərpa olunmasından müşahidə edəcək. Ancaq hər bir halda düşünürəm ki, münasibətləri yəni dondurulmuş şəkildə saxlamaq nə Azərbaycanın, nə İranın maraqlarına cavab verir. Əla xüsus nəzərə alınsa ki, indi Cənub-Şərq dəhlizi ilə bağlı Rusiya qolunu çırmalayıb, elə bil ki, İrana köməklik etmək istəyirlər ki, bunlar o yolu 4 ilə tamamlasınlar və o dəhliz açılsın, istifadə olunsun. İndi bir məsələ də var, yəni, baxın, indi İranın Xaricilər Naziri Ermənistana gedir, ancaq prezidenti Türkiyəyə gedəcək rəisi və İranın ərazi bütövlüyünə, təhlükəsizliyinə təminat təkcə Rusiya tərəfindən yox, Türkiyə tərəfindən də ehtiyac var. Onur ki, İranın indi başı üstündə qara buludlar toplaşır. Yəni, yaxın şərqdə baş verənlər təsir göstərir. İki dənə ABŞ-ın orada donanmasının olmağı. Bunlar hamısı göstərir ki, vəziyyət kifayət qədər ciddidir. Və baxın, paralel olaraq yenə də ortalığa gəlir ki, İranın nüvə silaha belə deyək, yiyələnməsi dünya qəbul etməlidir. Bu cür də ifadələr ortalığa baxılır. Artıq qərb mediasında məlumatlar yayılır ki, bəli, İran uranın zənginləşdirilməsi bəli proqramını sürətləndirib. Bunlar hamısı var və bunlar təbii reaksiyasız qalmayacaq. Ona görə hər bir halda Azərbaycanın marağına cavab verən odur ki, bölgədə davamlı sülh olsun. Biz burada hansı bir münaqişələrin genişlənməsinin və bölgəyə yayılmasının arzulamırıq. Hicabət mənim, bütün bu baş verən proseslərdə bir dövlət də var, Fransa. Özü regionda yoxdur, amma Ermənistan vasitəsilə nələrsə etməyə çalışır və ümumiyyətlə Fransa-Azərbaycan münasibətləri, məncə Emmanuel Macron hakimiyyətdə qalana qədər düzəlmək ehtimalı yoxdur artıq. Bugünlərdə casus qalmaqalı baş verdi. Dünən Fransa səfiri Xarici İşlər Nazirinə çağırıldı, ona nota verildi və iki nəfər fransız diplomatdan 48 saat müddətində ölkəni tərk etmək tələbi qoyuldu. Casus qalmaqalı nadir hallarda baş verir, üzə çıxır və əgər bu baş verirsə, artıq bu dövlətlər arası münasibətlərin çox kəskin formada olmağın göstəricisidir. Sizcə, hadisələr necə inkişaf edəcək? Fransanın cavabı nə olacaq? Və bu istiqamətdə nələr ola bilər? Hər şeydən öncə Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin bu məsələni ifşa etməsi Azərbaycanın təhlükəsizliyinin qorunması baxımından çox mühümdür. Və Fransa kəşfiyyatı biz bilirik dünyanın ən bacarıqlı, ondan sonra ən peşəkar təşkilatlarından biridir. Onun ifşa olunması və üstəlik də Azərbaycandan başlayıb artıq digər yaxın şərq və orta Asiya ölkələrinə qədər uzanan bir şəbəkənin ifşa olunması, mən düşünürəm ki, bizim kəşfiyyatçılarımızın böyük uğurudur. Və həm də bu Fransanın əslində kiçilməsidir. Çünki bu vaxta qədər bu şəkildə Fransa xarici kəşfiyyat orqanlarının ifşa olunması hadisəsi nadir rast gəlinən bir haldır. Bu çox vacib məsələdir. Amma məsələ ondadır ki, Fransa təkcə təhlükəsizlik kontekstində yox, belə geosiyasi kontekstdə də Azərbaycanla münaqişəyə girdiyi vaxtdan ötən 3 il müddətində xeyli dərəcədə kiçilibdir. Məsələn, biz bilirik Şimali Afrika ölkələrində, ondan sonra Karib hövzəsi ölkələrində onun niyə kolonist siyasəti çökməyə başlayıbdır ki, burada da Bakı konferansının böyük rolu var. Ən nəhayət, dünən nə baş verdi? Nigerdən də fransız qoşunlar ilin sonuna qədər çıxacaq, artıq çıxıb qutarıbdır, heç ilin sonunu gözlənmədən. Dünən nə baş verdi? Niger Frankofoniyadan rəsmən çıxdığını bəyan etdi. Yəni, imperializmin, bütün Fransa imperializmin harada nə qalıqları varsa, yerli xalqlar ondan xilas olmağa çalışırlar. Mən bilən səfirliyi də qovub orada. Səfirliyi çoxdan qovublar, indi də Frankofoniya təşkilatından çıxır. Yəni, və hesab edirlər ki, onlarda təhsil milli olmalıdır, öz milli dillərində olmalıdır və s. Ona görə də... Mən... Və bu yerdə xüsus xatırlatmaq lazımdır ki, Niger dünyanın ən iri uran ixracatçılarından biridir. Fransanın bəli, atom enerji sənayesi isə Niger uranın üzərində işləyirdi. Yəni, bu sadəcə bir Afrika dövləti deyil. İndi Qazaxıstandan İki daşın sizlər arasında ilə Fransa prezidentini Qazaxıstana gətirən səbəb də o idi ki, Qazaxıstanın uran ehtiyatlarına öz istihlak tələbatını ödəsin. Ona görə də bu məsələlər belədir. Yəni, mən düşünürəm ki, bu məntiqi sonluğuna çatmalıdır və ən sonda Ermənistanla bağlı o hadisələrdə Fransanın özünü ifşa etməsi
Ermənistanın aldığı qərara müttəfiqi kimi hörmət etməməsi, Azərbaycanın əleyhinə yenə çıxış etməsi, yəni düşünürəm ki, Fransanın neokolonial siyasətinin sonunun başlanğıcıdır. Əlbəttə Fransa buna cəhd edəcəkdir və s. və s. Bu eyni zamanda həm də Avrasiya məkanında Rusiyaya uduzmağının başlanğıcıdır. Çox iddialı girmişdir regiona və çox da elə biabırçı şəkildə geri çəkilir. Yenə də mən düşünürəm ki, burada bir daha Azərbaycanın təhlükəsizlik orqanlarının fəaliyyətini təqdir etmək lazımdır. Şübhəsiz ki, Fransanın etkisiz hala gətirilməsi, türklər demiş, təsirinin regionda azaldılması sülhün yaxınlaşması deməkdir. Rasiməm, Azərbaycan-Fransa münasibətlərinin perspektivlərini siz necə qiymətləndirirsiniz? Amma proqramımızın sonuna yaxınlaşırıq, mümkün dərəcədə qısa. Yəni, kritik nöqtəyə gəlib çatıb. Adətən olur ki, bu cür skandallar gərək üzə çıxarılmamalıdır. Yəni, hansısa bir diplomatik pərdə arxasında kəşfiyyat fəaliyyəti təkcə Fransaya məxsus deyil, bir çox ölkələrə. Ancaq müəyyən xətləri keçmirlər və o keçmədiyi halda, indi keçdiyi halda, yəni çatdırırlar ki, zəhmət çəkinən öz xoşunla bu işçiləri yola salgın. Ancaq bunu aşkarlaması əslində göstərir ki, münasibətlər doğrudan da gərgin bir nöqtəyə gəlib çatır. Ancaq hər bir halda düşünmürəm ki, bu Azərbaycanın Fransa ilə belə deyək, maraqları o dərəcədə toqquşur ki, biz bir-birimizi tamamilə qəbul etməyik. Baxın, paralel olaraq Azərbaycan Total ilə, yəni neft şirkəti ilə münasibətləri davam edir. Onlar gəlirlər bura genişləmək. Yəni biz Fransadan istehsal olunan aerobasların belə deyək, sifarişini geriyə göndərməmişik, o münasibətlər də qalır. Və düşünürəm ki, Macron hakimiyyətdən gedəndən sonra Fransa hökuməti Azərbaycanla və ümumiyyətlə bölgədə siyasətin təzədən götür-qoy etməyə məhkum. Fransanın Azərbaycanla bağlı siyasətinin cılızlığının daha bir göstəricisi. Mən sıralı gün oxudum xəbərlərdə. Fransanın Evian şəhərində Xoşudbanın atabağının abidəsini götürdü. Cılız attımdır. Yəni, azadlıq, bərabərlik, qardaşlıq bir şuarı ilə yola çıxan, dünyaya marifçilik cərəyanını gətirən bir ölkənin sonunda Azərbaycan marifçisi və qadın şairin heykəlinin götürülməsi bu Fransa Respublikası. Heykələ toxunmayıblar deyəsən, parkın adını dəyişdirir. Yəni bu cılızlığın bir göstəricisidir. Maraqlıdır ki, Fransa bir açıqlama vermir, hələ biz şahid olmamışıq. Belə hallarda adətən diplomatik fəaliyyət haqqında Viyana konvensiyasına görə, əgər biz onların iki diplomatına persona non grata ilan edirsə, onlar da edəcəklər. Amma burada Azərbaycan o qədər haqlıdır ki, birbaşa dərhal bu qərarı qəbul etmirlər. Ona görə gözləyirlər. Yəni görək bunların açıqlaması mövqeyi nə olacaqdır. Baxın, Fransa Azərbaycana qarşı 44 günlük müharibədən tutmuş bu günə qədər hər cür fəaliyyətdə bulundu. Amma heç bir Azərbaycanın ağlına gəlmədi ki, götürsün Viktor Hugo'nun əsərlərini yandırsın. Çünki Azərbaycan xalqı bilir ki, Hugo dəyər yaradıbdır, Hugo ədəbiyyat yaradıbdır, ədəbiyyat ümumbəşəri dəyərdir. Amma görürsünüzmü? Mən düşünürəm ki, bu baş verən bu tarixi turbulanslarda bir də bir şey üzə çıxdı. Hansı xalq nə qədər doğrudan da təbliğ olunduğu qədər var? Yəni həm humanizm baxımında, həm azadlıq baxımından, həm humanistlər, həm universal dəyərlər baxımından sosiologiyada şəxsiyyətin nə dərəcədə tərbiyəli olduğunu öyrənmək üçün maraqlı eksperimentlər aparırlar. Onlardan biri də ekstremal vəziyyət yaratmaqdır. Məsələn, bir fərdin həqiqətən mədəni olduğunu sübut etmək üçün, öyrənmək üçün onu tutaq ki, onun ona fiziki güc tətbiq edirlər. Barmağını qoyurlar qapının arasında, başlayırlar sıxmağa. Onun barmağı sıxıldıqsa onun içərisində nə varsa çıxır ortaya. Mədənidirsə mədəni formada, qeyri-mədənidirsə qeyri-mədəni formada. İndi bu gün Fransanın ayağı basılan kimi görün nələr çıxdı. Bəlli oldu ki, təbliğ olunduğu qədər nə mədəni, nə də humanitar deyil. Proqramımızın sonunda bir məqamı xüsusi vurğulamalıyam. Fransa və onun çətiri altında olan təşkilatlar, məsələn UNESCO formatında, mütəmadi olaraq Avropa parlamentində, mütəmadi olaraq bəyanatlar səsləndirirlər. İşğaldan azad olunan ərazilərdə erməni irsinin qorunması, kilsələrin qorunması dağıdılır, ay haray vay, bir qışqırıq qaldırırlar. Mən bir neçə gün əvvəl cənab prezidentin Ağdama imarət kompleksinə səfərini izlədim. Səfər çərçivəsində Qarabağ xanlarının ən qədim qəbirləri dağıdılıb və məqbərələr dağıdılıb, türbələr dağıdılıb, qəbir daşları. Özü də süni dağıdılıb. Yəni qəsdən. Kitabələr dağıdılıb. Yəni bu özü özlüyündə nümayiş etdirir ki,
bu məsələdə haqlı kimdi, haqsız kimdi və nə yaxşı ki, hal-hazırda həmin ərazidə bərpa işləri aparılır, qəbristanlıq da bərpa olunacaq, ümumi sayısı 6000 kvadrat metr, ümumi ərazi imarət kompleksinin 3,3 hektar olacaq. Yəni, bu Azərbaycanın mədəni irsinin bərpasıdır və mən sizi də rast edirəm, Hikmət müəllim, sizi də dəvət edirəm və hörmətli tamaşaçılar, sizi də dəvət edirəm. Diqqət mərkəzindən dərhal sonra efirə İctimai Televiziyanın hazırladığı Danışır Ağdam sənədli filmi gedəcək. Bu sənədli filmdə biz Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutu ilə birlikdə imarət ərazisində aparılan araşdırmaları sizə nümayiş etdiririk. Mütləq baxın, bu Azərbaycanın bir irsidir. Bu irsi bilmək və tanımaq çox vacibdir. Bizə baxdığınıza görə isə təşəkkür edirəm. Gecəniz xeyrə qalsın.